Yağmur'un stilini çok beğenirim. Özünü, geyimini, hem ifa stilini, tərzini, hem geyim tərzini çok beğenirim. Ve bir balaca uşağın bir gün gelip benim bizim verilişimizde iştirak etmesi belə mənə çok hoştu. Çok sağ olun, minnettarım. Kimi en çok dinleyirsen bir tane onu denem. Azerbaycan. Azerbaycan. Tərz bənziyə bilər, çünki Əslixanla vaxtında his işləyib, yəni oxşaya bilər. Amma Əslixandır. Əslixandır. O da Əslixandır. Öz dəstək. Kimi dinləyirsən estradadan? Azərbaycan. Bəli, bəli. Azərbaycandan heç kim. Heç kim. Aysunu da. Aysunun bir dənə mansını bəyənim, o da Savaşda, o da özü də bilir. Başqa mansına qulaq asma. Bəyənmirsən? Yox, yox. Bəs Rəqsanə İsmailovanın hansı mansını bəyənir? Bir vəfa yəqin ki. Bir vəfa, bir də o baxışlar. O baxışlar, bəs o biri mahnıları? O biri yox, qulaq asmır. Biz qulaq asmır. Bəyənmirsən, yoxsa qulaq asmırsan? Bəyənmir. Qulaq asmır. Bizim yox, bir dəqiqə, sən bir duyam nəfəs al qız. Bəyənmirsən, yoxsa qulaq asmırsan? Qulaq asmıram. Bəyənməyib qulaq asmırsan? Yox, cümləni bəyənmək yox, sizdən heç deyil. Qulaq asmıram, sadəcə, mənim tərzim deyil, xoşuma gəlmir. So, gördün? Aldın cavabını.